44 günlük vətən müharibəsinin qəhrəman şəhidləri və Azərbaycanın qalib ordusuna ithaf olunan zəfər zirvəsi. Qafqaz sıradağlarında Şərqi Bazar düzü dağ masivində atsız zirvələrdən birinə verilən ad belədir. Bizdə alpinistlərdə belə bir deyim var ki, dağları fəth etmək olmaz. Yəni, dağlar elə böyükdür, elə möhtəşəmdir ki, onları fəth etmək olmaz. Biz yalnız dağa çıxanda özümüzü fəth edirik, öz-özümüzü rahm etməyi bacarırıq. Dağları fəth etmək mümkün deyil. Biz də bu zirvə yolu gedəndə, biz həmin şəhidləri yadımıza salırdıq, onları xatırlayırdıq və onların bu çəkdiyimiz yol, çətin yolu gedirdik və soyuq havada, qarlı soyuq havada gedirdik və onların keçdiyi o yolları xatırlayırdıq. Çətin qış şəraitində həyata keçirilən ekspedisiya 10 gün davam edib. Azərbaycan ordusunun Qartal Dağçılıq İdman Klubunun və müstəqil alpinistlərin daxil olduğu ekspedisiyada 13 nəfərlik komanda üzvləri 9 fevral 2021-ci il tarixində zirvəyə çıxıb və xüsusi hazırlanmış lövhəni quraşdırıblar. Azərbaycan Respublikasının 3 rəngli şanlı bayrağı zəfər zirvəsində dalğalandırılaraq ilk Azərbaycan alpinizm tarixində Zəfər zirvəsinə qış və yeni keçilməyən marşrut ilə təyin olunmuş ekspedisiya yerinə yetirildi və uğurla yetirildi. Çətin, soyuq və uzun yolun görüntülərinə baxmaq belə insanı üşüdür. Görünür zirvəni fəth edən insanların məqsədləri çətinliklərdən daha böyük, dağın hündürlüyündən belə uca olub. Həvəskar fotoqrafım, dağlara mən gəldim, çünki həqiqətən mən çox xoşuma gəlirdi dağlarda şəkil çəkməyə və ondan sonra başladım daha çox, daha hündür zirvəyə qalxmağa. Mən hiss edirdim ki, bu yürüyüş həqiqətən çox vacibdir və onu gələcək nəsillər üçün saxlamaq lazımdır. Ona görə foto və video çəkilişi mən dayanmadan edirdim orada. Qışın oğlan çağında dəniz səviyyəsindən 4301 metr hündürlüyə qalxmaq dildə asan səslənə bilər. Ancaq əməldə... Mütəmadi olaraq hava proqnozu ilə baxırdıq, maraqlanırdı ki, neçə gün ərzində hava yaxşı olacaq, pis olacaq. Ona görə də minimum artıqlaması ilə biz götürürük yeməyimizi. Məsəl üçün, 10 günlük yerisə 11 gün, 12 günlük yemək mütləq özümüzdən götürürük. Gündəlik yemək olaraq qaz balonlar olur bizdə, xüsusi çay qaynatmaq üçün, yemək bişirmək üçün, qızdırmaq üçün. Gündəlik olaraq demək olar ki, quru yeməklərdən istifadə olunur. Düyüdür, sonra ətdir, konservalardan istifadə edirik. Su orada demək olar ki, ya qarı əridib su əldə edirdi, ya da ki, Çaya gedirdik, çayın üstü də buz bağlayırdı. Buzu qırırdıq, içərdən su axırdı. Yəni, axan suyu götürüb istifadə edirdi, çay kimi istifadə edirdi. Canları bahasına qələbə bəxş edənlər şəhidlik zirvəsinə ucaldı. Neçə-neçə gənc igidimiz adını tarixə yazdı. Zəhmətləri bahasına yeni zirvə fəth edən 13 gənc isə Bazar düzündə zəfər zirvəsi ilə coğrafiyada ömürlü yanılacaq. Ayşəm Rüstəmova, Sehraç Azadoğlu, Xəbərlər.